Xəbərim var da. Nədən, nədən, nədən. O da Şirzadı qaçırdı bunlar. Elə o itməli adamdır, o elə itsin, heç tapılmasın. Ay Şirzad, ərsiz qaldım yenə. Mənəm 100 min manat verin, mən yaşayski bir dənə ev alım, vso, только o... 100 min elə deysən, elə bir mənə deysən ki, düş aşağıdan aptekdən maska al gəl. 100 min var məndə. Salam Zakir. Salam, buyurun. Bugün axşama qədər 100 min manatı göndərməsəm, hər şeyi açıb arvadıma deyəcəm. Zakir, kim idi sən zəng eləyən? Nikolayın evi, Şənbə günü, 18:30-da, Xəzərdə. Baş sponsorlar Predo Baby uşaq bezləri, Berk Glukoza. Sponsorlar Mərkəz Univermax, Yeni Şəfəq Tədris Mərkəzi və Green Home təmizlik xidməti təqdim edir.